Elə saytlar, elə müxbirlər var ki, bəlkə mən onlara müsahibə verməyə imtina eləmişəm. Çünki bilirsiniz, bir də görürsünüz ki, başqa bir iclasdayam, evdəyəm, telefon zəng çalır. Qaldırıram, deyir, filan saytdandır, siz filan suala mənə cavab verə bilərsiniz. Dedim, mən telefonla heç kəsin sualına cavab vermirəm, mən sizi görməliyəm. Mən o məsuliyyəti boynuma götürə bilmər, mən bilmirəm siz kimsiniz. Gəlin, bax siz gəldiniz. Üzvə surət oturduq, mən sizi tanıdım. Gəlin, məndən bir sahibə aparın, mən sizin hər hansı bir sualınıza cavab verməyə hazıram. Bak, belə-belə o inciyən də olur və görür hər hansı bir yerdə, sonra photoshop edirsiniz demişkən, mən onları məhkəməyə verim yəni. Neyin mən yaxşı? Gedib bədbaxt olacaqlar axı, istəmirəm. Mən baş qoşmuram. Sən bəyəm, dişlərini düzəldənə deyirsən ki, sən niyə diş düzəldin sən? Yaxın, müəllimə, siyasətçiyə, deməli, ictimai xadimə, aktora nə ixtiyara sən deyirsən ki, sən neynəmişsən, sənin sifəti, sənin nə bu civa mənim sifətim nə cürdür? Bəyənmirsən, baxma, çevir o tərəfə. Xoşun gəlmir, baxma, sən mənə dərs deyəcəksən, sən mənə həyatı öyrədəcəksən, sən mənə deyəcəksən, mən necə yaşamalıyam? Sən kimsən? Ona görə gülməlidir, bilirsiniz, onlar özləri alçalırlar, mən yox, o desinlər. Mənim onsuz tamaşaçılarıma mən həmişə minnətdar olmuşam, mən həmişə onlara hörmətlə yanaşmışam və hörməti bugün də görürəm. Əgər bugün mən hələ də sizlərin marağına səbəb oluramsa, əgər bugün siz gəlib məndən müsahibə götürürsünüzsə, bugün mənim telefonum sönmədən saytlar, müxbirlər, mənə axtarırsa, arayırsa, mənə suallar vermək istəyirsə, hələ də maraq dairəsindəyəm, deməli, mən gündəmdəyəm. Bu, xoşbaxlıqdır, sənətkarın xoşbaxlıqdır. Amma deyirlər, nə olsun, əgər mənə o gənc qızlarla bir ayağa qoyurlarsa, mən xoşbaxlıqdır, qoysunlar. Yəni, amma mən onlara o imkanı yaratmamışam axı. Heç kəs özünü gülünc vəziyyətə salmaq istəməz. Olubsa, olub. Deməli, günah onun deyil. Onu o günə salanın günah, düzdürmü? Bu, bəzən biz görürük də, Moskvada cərrahlar necə əməliyyat aparırlar, nə günə salırlar. O bədbaxtın günahı deyil, o istəyib gündəmdə olsun, o istədi estetik görünüşü olsun. Heç gözəllikdən geçmir söhbət. Yəni, estetik heç olsa baxanda ikrah hissi oyanmasın insanlarda. Amma gedir, onu görür. Cərrah o günə salır ki, bu bədbaxt neynəməlidir, sənətinə atanmamalıdır. Deməli, o gözləməlidir ki, vaxt gəlsin, keçsin, yeni bir nə isə cərrahıya geçsin, yeni pul xaçlasın. Bu sizlər üçün eləyir də, tamaşaçılar üçün eləyir onu. Özü üçün eləmir, özünə qalsın, neynir onu?